Torpaqlarımıza azadlıq gətirənlərin sırasında 22 yaşlı şəhid Gizir Xudayar Yusifli'nin də imzası var. Biqaz xəbər verir ki, haqqında Azərbaycan televiziyasının reportaj hazırladığı Xudayar Yusifli vətən savaşında qəhrəmanlıq göstərməklə yanaşı məlahətli səsi ilə döyüş yoldaşlarına dəstək olub. Düşmən tapdağından təmizlənən vətən torpağını elə vətəni tərənnüm edən ifalarla salamlayan həmin tarixi anları mobil telefonunun yaddaşına köçürüb. Elə bu video sosial şəbəkədə yüzlərlə istifadəsi tərəfindən paylaşılıb. Xudayar Yusifli oktyabrın 23-də Zəngilanın Ağbənd qəsəbəsi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Azərbaycan televiziyası şəhidimizin ailəsindən reportaj hazırlayıb.